Əmim gəlin. Namiq, əmimizin deyə su arxı. Buradır. Bu da məhləmizdir Namiq. Həyətimiz. Görürsən. Ha, bu bizim badvaldır. Üstün söküb aparıb al. Bu tərəfə fırla. Bari səndən Namiq. Səndən yer yamadı. Burada post kimi nəyəsə çıxıb başları soğurdular. Ha? Bu da bizim barıdır. Ha, bu da emmizdir. Təmiz söküblər. Yox. Evi təmiz söküblər. Əmim gəlin arxa barısını alıb bizim də bilə. Yağıb gəlin evi təmiz yoxdur. Görsən. Demişdim bu torpaqdan öpəcəm. Qoyum. Ömer arzum edir. Sağ ol, sağ ol. Allah niyyətini qəbul elədi. Bu yerləri gəldin gördün. Nə kişilərin zəhməti olub bu daşlarda. Yazıq dədəm. Əzürüm var. Yarı qara daş, yarı kubik. Axırda da sonu belə. Yaxın durduğum ev. Arxası da yağ fikirli evdir. Burada əmim gəlindir. Bax. Bizim dəmiri sökür. Doğuşana bak kaçdı. Doğuşan, doğuşan. Hə, di ya. Yuxar bax. Di getdi. Hə, hə. Oho. Sana nə abi? Əmim sökür dəmirlərini də apar. Bax, əmimiz.